biz razıyıq ki, biz veteranlar həbsə gedək, gənclər meydanda olsun. Bugün Bakı Apellyasiya Məhkəməsində həbs edilmiş AXCP üzvləri Zamin Salayev, Elxan Əliyev və Tofiq Məmmədovun apellyasiya şikayətinə baxılıb. AXCP üzvləri məhkəməyə onların məhz piket iştirakçısı olduqlarına görə həbs olunduqlarını bildirsələr də, məhkəmə şikayəti təmin etməyib və ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. Apellyasiya Məhkəməsində onu deyə bilərim ki, 3 nəfər bizim AXCP üzvləri həbs olunduqlar. Əlizəmən Bəydi, Səliyan şöbəsindəndir, Elxan Əliyev Binəqədi şöbəsindəndir. Bunda Tofiq Nəsimi şöbəsindən. Tofiqin məhkəməsində tam açıq göstərdi ki, Tofiq bəy orada video gedib həqiqətin şərdir Tofiqin həbs olunması. Elxan bəy də orada göstərdi ki, onlar taksidən düşən zaman polislər onu tutublar, prama yaparlar, Nərmanov məhkəməsindən həbs edirlər. Hamısı qurama şərdir, yap hakimiyyətinin sonu çatmaq üzrədir. Allahın köməkliyi ilə 19-cu mitingdə yap hakimiyyətinin sonu olacaq. Azərbaycan xalqının 19-cu mitinginə dəvət edirəm. Bununla da bu oğru, quldur, dələduz rejiminin sonu mütləq çatmalıdır. Azərbaycan xalqı ayağa durur, cəsarətə gəlib bu rejimin sonunu verməliyik. Mən AXCP üzvlərinin eşq olsun deyirəm, mübarizəmiz davam edir, biz mübarizədən əl çəkməyirik. Dəstək verənlərə də. Demokratiyanı bəli qərar eləyəcək. Xalq cəbhəsi partiyası öz əqidəsindən dönmək haqqı deyir, ona görə də düşübürək xalq cəbhəsinin üstünə. Əli bəy Kərimlinin bunları görmək gözü yoxdur. Əli bəy Kərimli xalqın önündə gedən bir liderdir. Xalqın dəstəyini qazanıb, ona görə də düşübürək xalq cəbhəsinin gənclərinin üzərinə. Biz, geri gəlsə, biz razıyıq ki, biz veteranlar həbsə gedək, gənclər meydanda olsun. Hamımız AXCP şinelindən çıxmışıq, ona görə hamımız dəstək olmalıyıq. AXCP şinelindən çıxan tək biz yox, hər kəs dəstək olmalıdır, çünki bunların yolu haqq yoldur, haqq yolunda yürümək hər kəsin borcudur.